Şu anda Mələklidə Coşkun Ulusun ata ocağındayım. Çok sevdiğim bir arkadaşımdı. Ve burada Mələkli ile ilgili sizlere bir şiir okumak istiyorum. Çiçək açıb Mələklinin qavun tağları, hələ yetişməyib deyəsən gərməyi şalağı. Urartı kaləsi, gəlin daş urusun bucağı, o yerdədir bizim tutdan dilək ağacı. Tozludur Mələklinin əski çöl yolları, aşağıya uzaqdır qaya çimən dəyirman ağzı. Nav tökən gəlin daş urusun bucağı, o yerdədir bizim tutdan dilək ağacı. Minarə altından geçər Mələklinin ən böyük çayı, sinek kanalına yaxındır Qasımtığı dəvə yatağı. Gəlin daş urusun bucağı, o yerdədir bizim tutdan dilək ağacı. Mələkli qara qoyun boyu ərik bağları, tam sınırdır yarma, dəlik qayanın dalı. Kül təpə, gəlin daş urusun bucağı, o yerdədir bizim tutdan dilək ağacı. Məşhurdur Mələklidə Coşkun Ulusun ata ocağı, aşağı məhlətər sağızın boğazı. Çıngıl ağzı, gəlin daş urusun bucağı, o yerdədir bizim tutdan dilək ağacı. Buradan hər kəsə təşəkkür ederim. Sağ olun, var olun.